Azərbaycan xalqının taleyində müstəsna xidmətlər bərhələnmə ibarətdir ki, Heydər Əliyev Azərbaycanın rəhbərliyi etdiyi uzun müddət ərzində həm klasiyarlıq missiyası, həm də quruculuq missiyalarını yerinə yetirmək kimi böyük bir şərəfə layiq ola bilmişdir. Heydər Əliyev Azərbaycanın iki müxtəlif tarixi situasiyalarda rəhbərliyi edibdir. Və bunun hər ikisi də eyni dərəcədə uğurlu olmaqla Azərbaycan xalqının tarixində və taleyində ən parlaq səhifəni təşkil etməkdədir. Heydər Əliyev Azərbaycana rəhbərlik etməyə başladığı birinci dönəmdə Azərbaycan, güman edirəm ki, bu zaldan əyləşən yaşlı nəsil nümayəndələri, orta yaşlı nümayəndələri çox yaxşı xatırlayırlar. O zaman Sovetlər Birliyinin ən geridə qalmış əyaləti kimi ad çıxartmışdır. Və Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi dövrdən başlayaraq qısa bir müddət ərzində Azərbaycan bu statusunu bütünlüklə dəyişdi və keçmiş eslərinin ən dinamik, ən sürətlə inkişaf edən o zaman deyildiyi kimi ittifak dövlətlərindən birinə çevrilmiş oldu. Heydər Əliyevin rəhbərliyi dövründə Azərbaycanda çox ciddi iqtisadi və sosial transformasiya baş verdi. Azərbaycanın həm iqtisadi həyatı gücləndi, həm sosial inkişaf yeni impuls əldə etdi, həm Azərbaycanın siması bütövlüklə yeniləşdi, həm də təbii olaraq böyük imperiyanın içərisində Azərbaycanın statusu, xüsusi yeri və çəkisi də əhəmiyyətli şəkildə dəyişmiş oldu. Heydər Əliyevin Azərbaycanın transformasiyasındakı xidməti sadəcə olaraq iqtisadiyyatda və sosial həyatda baş verən dəyişikliklərdən ibarət deyildir. Mən isə bilirəm ki, o zaman Heydər Əliyevin Azərbaycana rəhbərlik etməsinin Azərbaycan xalqının tarixində və xalqımızın taleyində müstəsna xidməti tamam başqa bir məqamda özünü ifadə edir. Bu da Azərbaycan xalqının özünü dərkini və özünü qiymətləndirməsinin yeni motivasiyasından ibarətdir. Hər bir xalq o zaman özünü daha düzgün dərk edir və o zaman özünü daha düzgün qiymətləndirə bilir ki, o xalq inkişaf etməyə başlasın. O xalqın iqtisadiyyatı güclənsin. O xalqın hər bir nümayəndəsi dəyərli insan kimi yaşamaq imkanları əldə etmiş olsun. Heydər Əliyev ötən əsrin, 20-ci əsrin 70 və 80-ci illərində Azərbaycana rəhbərlik edərkən Azərbaycan xalqı və bugünkü müasir Azərbaycan dövləti qarşısında düşünülən xüsusi olaraq vurulamaq istəyən xidmət ondan ibarət oldu ki, məhz bu düşüncələri, bu dəyərləndirməni, bu məfkurəni Azərbaycana, Azərbaycan xalqına bəxş etmiş oldu və beləliklə də Azərbaycan xalqının milli ruhu yüksəldi. Bu milli ruhun yüksəlməsi nəticəsində Azərbaycanda milli azadlıq məfkurəsi və meyilləri də yeni parametrlə kəsb etməyə başladı. Bu günləri müxtəlif siyasi qüvvələrdə Azərbaycanın milli inkişafının ayrı-ayrı xadimlərini axtarmağa çalışırlar. Hesab edirəm ki, burada axtarılmalı olan heç bir şey yoxdur. Azərbaycanın müstəqilliyə doğru irəliləməsinin kökündə dayanan, mərkəzində dayanan ümumilli liderimiz Heydər Əliyev, onun həyata keçirdiyi ideyalar, onun həyata keçirdiyi gerçəkliklər və onun reallığa çevirdiyi proseslər olmuşdur ki, bunun nəticəsində Azərbaycan xalqı özünü müstəqil yaşamağa ehtiyac duyan bir millət olaraq dərk edilməyə başladı. Və nəhayət, təbii ki, Heydər Əliyevin bu quruculuq missiyası eyni zamanda Heydər Əliyevin özünün lider olaraq parametrlərini müəyyənləşdirdi və Azərbaycanın xalq tərəfindən qəbul olunmuş bir liderə çevrilməsini əsasında dayanmış oldu. Hər bir xalqın tarixində müxtəlif rəhbərlər olub. Bu cümlədən Azərbaycan xalqının tarixində də müxtəlif dövrlərdə müxtəlif rəhbərlər olubdur. Ancaq heç də hər bir rəhbər xalq tərəfindən bir mənalı şəkildə qəbul olunan, bəlkə edilən, dəyərləndirilən liderə çevrilmir. Heydər Əliyev ötən əsrin 70-80-ci illərində Azərbaycan xalqı qarşısında, eyni zamanda Azərbaycan dövləti qarşısında göstərdiyi xidmətlərə görə artıq sadəcə olaraq Azərbaycanın rəhbərlik edən bir rəhbər kimi yox, Azərbaycan xalqını lideri kimi özünü ifadə etmiş oldu
ve o dövrden itibaren Azerbaycan'ın tarihinde Heydər Əliyev rolu ve Heydər Əliyev iştirakçılığı bir mənalı əhəmiyyət kəsb etdi. Liderlə sadece olarak rəhbər arasında fərqindən ibarət etdiyim rəhbərlər fəaliyyət göstərdiyi müddət ərzində siyasi iştirakçılığı həyata keçirmiş olurlar. Çox belə deyək də, ya qısa, ya nisbətən qısa olmayan xronologiya dövründə rəhbərlik edirlər, liderlər isə onlar tarixi xronologiya içərisinə sığmırlar. Onlar daha geniş bir dövr ərzində xalqın taleyində və tarixində əhəmiyyətli rol oynayırlar. Onların siyasi iştirakçılığı xronologiya məhdudiyyəti içərisinə sığmır. Buna görə də heç kəs əsaslı bir deyildir ki, Azərbaycan müstəqilliyi əldə etdikdən sonra istəyirin fiqutu ilə nə qədər olaraq Azərbaycanda cərəyan olan proseslər, Azərbaycanın müstəqilliyinin itirilməsi təhlükəsini riyan parametrlər kəsb etməsi, iqtisadiyyatın tənəzzülü və iqtisadi kallaf yaranması hədələrinin riyal prosesə çevrilməsi, separatçılığın başalıb yetməsi və Azərbaycanın bütövlüyünün təhlükə altına alınması, erməni təcavüdünün Azərbaycanın hüquqlarının dərinliklərinə nüfuz etməsi və kaos, anarxiya kimi bütövlükdə Azərbaycan cəmiyyətini vahimə içərisində saxlayan proseslərin tüğyan eləməsi Azərbaycan vətəndaşlarını Azərbaycan üçün xilaskar axtarmağa vadar etmişdir. Yenə də demək istəyirəm ki, əslində axtarmalı bir şey yoxdur. Çünki xilaskar Azərbaycan xalqının həm düşüncəsində, həm qəlbində, həm də beynində mövcud idi. Azərbaycan vətəndaşları Azərbaycanı 90-cı illərində düçar olduğu real davalardan məhv olman təhlükəsində xilas etmək üçün nəzərlərini, gözünü və qəlbini Heydər Əliyevə ünvanladı. Onu Azərbaycanın xilasının yeganə nicatı kimi qəbul etdi və bu fikirləri aydın şəkildə ifadə etdi. Azərbaycan xalqı üçün 90-cı illərin əvvəllərində Heydər Əliyevin hakimiyyətə qayıtması real bir həqiqətə və eyni zamanda çox böyük sosial zərurətə çevrilmişdir. Ayrıca Azərbaycan vətəndaşı Heydər Əliyevin ən qısa bir vaxt ərzində hakimiyyətə qayıtmasını arzulayırdı. Çünki ölkənin taleyi Heydər Əliyevin klasiyarın hakimiyyətə gəlməsindən və ölkənin məhv olmasının qarşısının alınmasından gedirdi. Sadəcə olaraq Heydər Əliyev böyük bir dövlət xadimi olaraq hakimiyyətə gəlməyinin forması haqqında düşünürdü. Əlbəttə ki, Heydər Əliyev hakimiyyətə o dövr üçün artıq postsovet məkanında o cümlədən Azərbaycandan yeni ənənə kimi formalaşan demokratik ənənələrdən kənardan hakimiyyətə gəlmək formatını və yaxud formasını qəbul edə bilməzdi. Yeni Azərbaycan partiyasının yaranması Heydər Əliyevin hakimiyyətə gəlişini düşünülmüş və güman edirəm ki, ən uğurlu demokratik formasıydı. Xalqın istəyi, arzusu əsasında Heydər Əliyev rəhbərliyi altında formalaşan Yeni Azərbaycan partiyası əslində mahiyyət etibarilə Heydər Əliyevin hakimiyyətə qayıdışı istiqamətində atılan birinci cildi və eyni zamanda demokratik norma və məhdürəyə uyğun gələn format idi. Ona görə də Yeni Azərbaycan partiyasının meydana gəlməsini Heydər Əliyevin hakimiyyətə qayıdışının demokratik formasının seçilməsi kimi hesab edirəm ki, qiymətləndirmək və buna yüksək qiymət vermək çox yerinə düşərdir. Azərbaycan cəmiyyəti Heydər Əliyevin hakimiyyətə qayıdışından ölkənin xilasını gözləyirdi. Və çox qürurlu bir haldır ki, tamamilə dağılmaq aşamasına gəlib çatmış bir ölkəni Heydər Əliyev hakimiyyətə gələndən təxminən 2 ilə yaxın bir müddət ərzində bütövlüklə təhlükənin girdabından xilas edə bildi. Separatçılıq çoğalandı, iqtisadi tənəzzülün qarşısı alındı, Erməni təcavüzünün Azərbaycanın hüquqlarının dərinliklərinə gəlməsinin qarşısına sərt çəkildi və Azərbaycanın gələcək xilaskarlıq missiyasının həyata keçirilməsi üçün mühüm bir fürsət olan atəşkəs rejim deyilən bir rejim kimi tədbir həyata keçirildi. Digər sahələrdə həyata keçirilən Heydər Əliyevin rəhbərliyi altında həyata keçirilən işlər qısa bir vaxt ərzində, təxminən 2 il ərzində Azərbaycanın bütün qalalardan, təhlükələrdən parçalanmaq, məhv olmaq, müstəqilliyi itirilməsi qalalarından xilas edərdir. Və beləliklə də Heydər Əliyev Azərbaycan xalqının ona bəslədiyi xilaskarlıq missiyasını ləyaqətlə, şərəflə yerinə yetirdi. Azərbaycan nədən xilas olundu?
müstəqilliyin məhv olmasından, müstəqilliyin itirilməsindən, dövlətçiliyin itirilməsindən, separatizm nəticəsində Azərbaycanın bütövlüyünün parçalanmasından, Azərbaycanın bürümüş xalq və anarxiyanın Azərbaycan vətəndaşlarının bütünlüklə özünü məhv etməsindən, Azərbaycanın iqtisadiyyatının tənəzzül nəticəsində Azərbaycanın iqtisadi kollapsa uğramasından, bütün bunların nəticəsində Azərbaycan Heydər Əliyev klassiyalıq missiyası nəticəsində həyatının yeni mərhələsinə başlamaq imkanı əldə etdi. Heydər Əliyevin bu klassiyalıq missiyasının çox qısa bir vaxtda böyük bir uğurla həyata keçirilməsinin kökündə dayanan hesab edirəm ki, bir neçə əlamətlər var, vacib amillər var. Bunun birincisi, təbii ki, Heydər Əliyevin zəngin dövlətçilik təcrübəsi olaraq qeyd olunmalıdır. İkincisi, Heydər Əliyevin müdürlük istedadı, müdürlüyü və istedadı qeyd olunmalıdır. Böyük iradə sahibi olması qeyd olunmalıdır. Bununla yanaşı, Azərbaycan xalqının Heydər Əliyevə bəslədiyi inam və etimada acıdan qeyd eləmək istəyirəm. İnam olmayan yerdə, etimad olmayan yerdə heç kəs düşündüyünü, düşündüyü dərəcədə həyatə keçirmək imkanlarına malik oldu. Heydər Əliyevi insanlar dəstəkləməsəydi, Heydər Əliyevi insanlar öz dəstəyi ilə ruhlandırmasaydı, yəqin ki, heç bir güc tətbiq edəmədən sadəcə olaraq insanları inandırmaqla separatizm qarşısını ala bilməzdi. Sadəcə olaraq öz iradəsi və insanları inamın nəticəsində iqtisadi böhranı tamamilə cilovlaya bilməzdi və digər bayaqları haqqında dediyimiz nəticə itibarilə Azərbaycana xilas etmiş hərəkətlərini və istəklərini reallaşdıra bilməzdi. Mən düşünürəm ki, Heydər Əliyevin böyük müdürlüklə həyata keçirdiyi xilaskarlıq missiyasının çox ciddi aspektlərindən biri Heydər Əliyevin 94-cü ildə imzaladığı neft sazişi, neft strategiyası ilə əlaqədardır. Əlbəttə biz Heydər Əliyevin müdürlükcəsinə reallığa çevirdiyi bu böyük layihəni daha çox iqtisadi və geopolitik layihə olaraq qiymətləndiririk. Sözün yanaşmadı. Amma eyni zamanda bu layihə olmasaydı, Prezident İlham Əliyevin dəfələrlə qeyd elədiyi kimi, Azərbaycanın iqtisadiyyatı inkişaf etməzdi. İqtisadi imkanlara yetişə bilməzdi. Azərbaycan çox qısa bir müddətdə Azərbaycanın ordusunun büdcəsini Ermənistanın bütövlükdə dövlət büdcəsindən artıra bilməzdi. Azərbaycan ordusu indi malik olduğu təhlükə təhlükəsizə malik ola bilməz və beləliklə də Heydər Əliyevin ən böyük arzusu olan Azərbaycanın inşallah da olan torpaqlarını Azərbaycanın müzəffər ordusu azad etmək üçün yəqin ki, daha böyük çətinlərə məruz qala bilərdi. Ona görə də Heydər Əliyev klassiyalıq missiyasının çox faydalı bir aspekti ilə Heydər Əliyevin daha çox iqtisadi və geopolitik layihə kimi görmək istədiyini və haqlı olaraq gördüyünü əslən müqabiləndirmək istəyərdir. Mən həyət qeyd eləmək istəyirəm ki, Heydər Əliyev klassiyalıq missiyası yetinir Azərbaycanın torpaqların işğaldan azad olunmasıdır. Heydər Əliyev varisi onun yaratdığı iqtidarın layiqli davamçısı və rəhbəri Ali Baş Komandanı İlham Əliyev rəhbərliyi altında Azərbaycanın 30 ilə yaxın işğal altında olan torpaqlarının azad edilməsi Azərbaycanın əsası Heydər Əliyev tərəfindən qoyulan klassiyalıq missiyasının məntiqi davamı onun nəticəsidir. Beləliklə, Heydər Əliyev Azərbaycanın tarixində quruculuq missiyasından başlayaraq, klassiyalıq missiyasını uğurla həyata keçirərək bugün şəkillənən, inkişaf edən dünyanın ən uğurlu gənc dövlətlərindən biri kimi tanınan və etimad göstərilən dövlətinin yaranması ilə nəticələnibdir. Bu yerlərdən belə hesab edirəm ki, yəqin ki, bu Azərbaycan vətəndaşlarının hər birinin şüuruna hakim kəsilmiş reallıq və yanaşmadan ibarətdir ki, nə qədər Heydər Əliyev ideyaları varsa, nə qədər Heydər Əliyev ideyaları əsasında fəaliyyət göstərən Azərbaycan iqtidarı varsa, nə qədər bu cür Heydər Əliyev ideyalarını Azərbaycanda uğurla, ləyaqətlə həyata keçirən Azərbaycanın prezidenti Müzəffər Ali Başkomandanı Azərbaycanın işğal altında olan torpaqlarını klassiyarı İlham Əliyev və onun iqtidarı
varsa Azerbaycan daim inşak edecektir. Azerbaycan daim çekilecek ki ve Azerbaycan Heydar Ali ideyalarıyla bundan sonra da yaşamaya devam edecektir. Bir daha sizi Yeni Azerbaycan Partiyası'nın yaranmasının 29. yıl dönümüyle alakalı tebrik etmek istiyorum. Sizin her birinize partiyamızın bundan sonra da inşaat etmesine, ülkemizin bundan sonra da çekilmesine, İlham Aliyev'in herkes çeşitli siyasete bundan sonra da daha büyük tövbe verilmesi işlerine uğurlar, cazaları arzuluyorum. Sağ olun.